Bunu ömrümün axırına kimi dayanmadan istifadə etməyə hazıram. Bu sınadığım cavanlaşdırıcı anti-age kremlərdən ən güclüsüdür mənə görə və lipofilling effektə malikdir. Yəni dəriyə dolğunlaşdırıcı effekt verir, dəri altındakı piy qatlarını artıraraq. İçində bütün TikToku sarsıdan həmin o volifilin adlanan güclü komponent var və o bu effekti verir. Tədqiqatlar nəticəsində bir ay ərzində sinə hissədə volifilin işlədən xanımların bu hissədə dəri altı piyin çoxalması məlum olub. Volifilin təbii bitki ekstraktıdır və bu cür qeyd olunur tərkibdə. TikTokda volifilin işlədən bir çox xanımlar gözaltı qırışların, boşluqların yox olmasını videolarda göstəriblər. Volifilin dodağa vurub dolğu effekti əldə edən xanımlar da var. Bu kremin tərkibində 9 peptid də var. Kollagen və elastin sintezini artıraraq dəri keyfiyyətini bunlar yüksək dərəcədə artırır. Elmi sübut olunub ki, peptidlər güclü cavanlaşdırıcı effektə malikdir. Onlar dərini sıxlaşdırır, qalınlaşdırır, turqorunu artırır və qırışlarla çox yaxşı mübarizə aparır. Bu kremi istifadə edəndən üzümdə ciddi dəyişikliklər görürəm. Əsasən gözaltı ciddi problemlərim var idi və gözaltı qaralıqlar və qırışlar gedib. Gözaltı daha fresh, dolğun görsənir. Dərim çox quru idi, ancaq bu kremi istifadə edəndən quruluqdan da əsər əlamət qalmayıb. Doğrudan da cavanlaşdırıcı anti-age effekt krem axtarırsınızsa, bu odur. Linkini mütləq story-də paylaşacağam.